Ümumi sayısı 43 min hektar, 6 xüsusi mühafizə olunan təbiət ərazisində 6800 hektar meşe örtüyü tamamıyla məhv edilib, biomüxtəlifliyə ciddi zərər vurulub. Xüsusi mühafizə olunan Qaragöl Dövlət Təbiət Qoruğunun mühafizə zonası ekoloji cəhətdən gərgin vəziyyətə salınıb. Azərbaycanın Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarında ətraf mühitin və təbii sərvətlərin vəziyyəti mövzusundakı tədbirdə Ekoloji və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov belə deyib. Nazir müavini işğaldan azad edilən ərazilərdə 30 il ərzində Ermənistan tərəfindən məhv edilən meşə sahələrinin həcmini də açıqlayıb. İşğaldan öncə həmin ərazilərdə mövcud olan meşə ilə örtülü təqribən 230 min hektara yaxın ərazidən 54 min hektar bu ümumi ərazinin 25%-ni təşkil edir. Xüsusilə də Şərqi Zəngəzur bölgəsində Qubadlı və Zəngilan rayonlarında mövcud olan meşələrin yarısından çoxu məhv edilmişdir. Tədbirdə moderator kimi çıxış edən Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev Azərbaycan hökumətinin Ermənistanla bağlı Avropa İnsan Hakları Məhkəməsinə bir neçə iddia hazırladığına diqqət çəkib. Fərid Şəfiyev bildirib ki, işğal dövründə istismar edilən söyüdlü yatağı ilə bağlı da müvafiq addımlar atılacaq və buradakı mədəni istismar edən şirkətə qarşı Avropada məhkəmə iddiası qaldırılacaq. Fərid Şəfiyev işğalçı Ermənistana Avropa İttifaqı tərəfindən iri həcimli maliyyə yardımının ayrılmasının ciddi suallar yaratdığını bildirib. Avropa İttifaqı Ermənistana 2,6 milyard avro məbləğində yardım paketi təklif edib. Ancaq müharibə dövründə Ermənistan ərazisində hər hansı dağıntı olmayıb. Müharibə Azərbaycan ərazisində gedib. Dağıntılar da bizim ərazilərimizdə törədilib. Ərazisi işğala, dağıntılara məruz qalmış Azərbaycana yox, Avropa İttifaqının Ermənistana böyük yardım paketi təklif etməsi anlaşılan deyil. Dünya şöhrətli azərbaycanlı fotoqraf Reza Degati isə 2-ci Qarabağ müharibəsində Ermənistanın qadağan edilmiş silahlardan istifadə etməsi nəticəsində böyük ərazidə ekosistemə ciddi zərər vurulduğunu fotolarla nümayiş etdirib. Ermənilər 2-ci Qarabağ müharibəsində ağ fosfor bombalarından istifadə etdilər. Həmin bombalar fauna və floraya hansı zərəri vurur, bilirsiniz. Mən onların hamısının fotolarını çəkmişəm. Hətta bəzi fotoların çəkilməsində dronlardan istifadə etdik. Öncələr böyük meşəli olan ərazilər indi səhraya dönüb. Tədbirdən sonra jurnalistlərə açıqlama verən Ekoloji və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov bildirib ki, ətraf mühitə dəyən zərərlə bağlı ilkin rəqəmlər artıq mövcuddur. Ancaq bu rəqəmlərə Ermənistana qarşı təzminat iddiası qaldırılacağına görə çox həssas yanaşılır və ətraflı araşdırılır. Səsləndirilən hansısa bir həcmlərdən söhbət gedirsə, bunlar mütləq müdafiə olunan olmalıdır. Hələ ki, ilkin rəqəmləri səsləndirməkdən çəkinir. Yəqin ki, növbəti dövrlərdə bu rəqəmlər də artıq ictimailəşdiriləcək. Amma mən qısaca bir şey deyə bilərəm ki, bu milyard dollarlarla ölçülən böyük bir rəqəmlərdir ki, sırf ətraf mühit, ekologiya və təbii ehtiyatlarımıza dəymiş ziyanların həcmləri, yəni bu milyard dollarlarla ölçülən böyük bir zərərdən söhbət gedir. Müzakirələrdə iştirak edən xarici ölkə səfirləri də bildiriblər ki, məhv edilən ekosistemin bərpa edilməsi üçün kompleks addımlar atılmalı və çalışılmalıdır ki, təbiətə qarşı bu cür terror hadisələri bir də yaşanmasın. Mənim Azərbaycanın azad olunmuş ərazilərinin bir qisminə səfər etmək imkanım olub. Mən öz gözlərimlə geniş miqyaslı dağıntıları görmüşəm. Həqiqətən bu dağıntıları görmək çox ağırdır. Yaşayış yerləri məhv edilib, tamamilə dağıdılıb. Beləliklə, bu halların təkrarlanmaması gələcəkdə təbiətə, istənilən ölkənin ətraf mühitinə, ekologiyasına qarşı bu cür zərərlərin verilməməsi üçün addımlar atılmalıdır. Məsələ ilə bağlı onu deyə bilərəm ki, Azərbaycanla Litva arasında ekoloji sahədə yaxın əməkdaşlıq mövcuddur. Biz irəliyə baxmalıyıq. Düşünməliyik ki, yeni meşələrin bitki örtüyünün salınmasını necə həyata keçirə bilərik ki, məhv edilmiş ekosistem yenidən formalaşsın. Onu da qeyd edək ki, müzakirələrdə Azərbaycanda fəaliyyət göstərən diplomatik korpusun nümayəndələri, beynəlxalq təşkilatlar və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak ediblər. İşğaldan azad edilən ərazilərdə Ermənistanın Azərbaycana qarşı ekoloji terror həyata keçirməsi foto və digər sənədlərlə tədbir iştirakçılarına əyani olaraq nümayiş etdirilib. Rüstəm İbadov, Anar Əlizadə, Xəzər Xəbər.